Bismillahirrahmanirrahim. Elhamdülillahi ve salatu ve selamu ala Resulillah. Kardeş, sual verir ki bazı adamlar var, Allah hidayet versin onlara. İlim ehlini tehkir edir, ilim ehli hakkında hoşa gelmez sözler söylüyorlar, tehan edirlər ve bazıları tekfir edirlər. Öyle değil mi? Bu acına zahlı hal. Allah hidayet versin onlara. Yani bir nefer insan, subhanallah, düşünse ki o alimlerin hayatlarını gözünün önüne getirse, onların hayatlarını oxusa, görür ki, subhanallah, onlar ne kadar eziyetler çekiblər. İlim ehli bu ümmet için ne kadar eziyetler çekiblər, bir Allah bilir. Yani bir Allah bilir ki, onlar ne kadar eziyetler çekiblər. İsterse Peygamber sallallahu aleyhi ve sellem'in sahabeleri, sonra ondan sonra gelen tabinler ve günümüze kimi ve kıyamete kimi bu cürün olacak. İlim ehli hemşe ne ediblər? Eziyet çekiblər, subhanallah. Ve onların eziyetlerinin mukabilinde Allah'ın izniyle, şüphesiz ki Allah bu dini koruyup, bu günler bu dinin ayakta kalmasının sebeplerinden ilim ehlinin, alimlerin olmasıdır. Vallahi, böyle danışanda, subhanallah, bazı insanlar böyle fikirleşirler ki, hatta böyle hoşa gelmez adlar da koyuyorlar ki, siz alimlere ibadet edirsiniz vesaire, Allah korusun. Biz alimlerin Rabbi olan ve alemlerin Rabbi olan Allah'a ibadet ederiz, subhanahu teala. Ve hemen o alimler ki siz bize deyirsiniz ki siz onlara ibadet edirsiniz. Onlar bizi öğretirler ki tek olan Allah'a ibadet edin. Yani Allah subhanahu teala o alimler, o ilim ehli bize yöneldiler ki ne deyin? İbadet Allah'ın hakkı subhanahu teala. Hakikaten bakanda subhanallah onların hayatlarına acayip hayatlar olur. Vallahi ki. Acayip dehşetli şekilde. Yani ilim ehli canlarından, mallarından, hayatlarından, ömürlerinden kesilir. Vallahi ömürlerine. İmam Tabari rahimahullah, tefsir Tabari eşitmişsiniz yakın ki. Tefsir kitabının müellifi ve diğer kitapların müellifi olup rahmetullahi aleyh. Düşünün ki 14 yaşından evinden çıkıp uşaqlığından. Ve bir daha geri dönmüyor. 80 yaşında sirasında kesir, dünyasında yaşayıp. Rahimahullah. Hemen o alimlerdi ki Allah'ın izniyle onlar ömürlerinden kesildi. Şimdi böyle bir sual vereyim de, o insanlar tehan edirlər, siz deyən kimi nalayık sözler deyirlər, Allah hidayet versin, hoşa gelmez. Yani sen ne kadar Allah'ın dini için xidmət etmişsin, sen ne kadar oxumuşsan, subhanallah. Ve sen belki de bir tane kitabı özünden oxuyup kurtarmamışsın. Bir tane kitabı demirəm. Belki de Allah'ın kitabını bir defa belə özünden oxuyup bitirmemişsin, subhanallah. Buna kadar təhlükəli de Allah korusun. Yani ilim ehli hakkında danışmak müsibət. Baxın, subhanallah, insanın ölüm ayağında Allah korusun. Allah bize güzel sonluk nasip etsin. Sebeplerden de biri odur ki, pis ölüme düçar olmak. O insan yaşayarken, hayatta olarken ilim ehli hakkında danışırdı. Allah korusun. Bu müşahededen ondan deyilen bir söz. Dikkat olun, insan ölüm ayağında pis ölüme düçar olmasının sebeplerinden de biri budur ki, ilim ehli alimler hakkında danışıp tehan edip onlara. Subhanallah. Hansı ki sen dil uzattığın alimler, Allah korusun, tekfir ettiğin alimler, bunları evveller böyle deyik de, keçen ile kimi, iniş ile kimi, İmam Albani, İmam İbn-i Hüseyin kimi alimler tekfir olunursa, bunları rahat şekilde Şeyh Hüseyin İbn-i Teymiye tekfir olunur, Allah korusun. Vallahi rahat şekilde. Ahmed ibn Hanbel. Ne işin olsun ki Ahmed ibn Hanbel? Benim için ne var ki? Kim olur olsun. Fikirsiz, bu sözü demek, özür dilerim, edepsizlik. Bu zürüne cüret edip demek ki, kim olur olsun. Allahu akbar. Hemen o Ahmet'ti ki, rahimahullah. Hemen o Ahmet. Ahmed ibn Hanbel'in vaxtında, hansı ki Kur'an'a mehluk fitnesi var idi. Kur'an'a mehluk demek. Yani onunla zindanda olan bir neçə alim, bəziləri tövriyə etdi. Məsələdən can şirin şeydir, subhanallah, Allah korusun. Allah bizi korusun belə şeylərdən. Allah afiyet nəsib etsin. Bəziləri dedi ki, beş parmağını göstərdi, dedi ki, bunlar məxluqdur, parmaqlarını qəsd edirdi. Əhməd ibn Hənbəl buna da razı olmur. Deyirdi, yox, əlimi də göstərdim deməyəcəm. Deyirdi ki, Quran məxluq deyib. Quran Allahın kəlamıdır. Hətta subhanallah onunla bərabər bir nəfər var idi, adı Nuh idi, səhv eləmirəmsə. Rahimahullah. O da döyülüb, dünyasını dəyişmişdi.
Sonra Ahmed ibn Hanbel tek kaldı. Ahmed ibn Hanbel'e o necə deyirlər, o qamçı demirlər mi? Ata vurulan. O qamçılayan özü danışır, özü deyir. Deyir ki, Ahmed'e vurduğum deyir, qamçıları deyir. Dəvəyə vursaydım dəvəyə, dəvə çökərdi deyir, subhanallah. Fikir verirsiniz Allah haqqı. Elə qamçılar vururdum ki deyir ona deyir. Dəvə heyvanına vursaydım deyir, dəvə çökərdi. Onun əzabından, onun şiddətindən Allah korusun. Həmin o Ahmed idi, rahmetullah aleyh. Sən bu illəri subhanallah hansı cürətlə deyirsən ki, Ahmed ibn Əbəl olur, kim olur olsun. Allah haqqı, bu savadsızlıq, bu müsibət, rahmetullah aleyh. Və o qədər onu döyürlər ki, zindanda olanda, o qədər əziyyətlər çəkir ki, huşunu itirirdi, özündən gedirdi. Bir günləri yenə onu qapıçılar, qapıda dayananlar ona yemək verəndə, onu döyülmək vaxtı gəlib çatanda, gəlirlər qapını döyürlər, deyir ki, bir dənə deyir, xahişim var, deyir. Bir dənə söz demək istəyirəm, deyir, icazə verərsin. Onlar deyirlər ki, yaqın ki, bu fikrindən dönüb, bu günləri Quranın məxluq olduğunu iddia eləyəcək, yaqın ki. Subhanallah. Gəlir orada onlara deyir ki, deyirlər ki, buyur, nə istəyin, istəyin nədir, buyur. Deyir ki, görsəniz ki, deyir, döymüsüz məni, huşumu itirmişəm və üstümün paltarım, palazım asılıbsa, deyir ki, dizlərimdən, özür istəyirəm, köbəyimə kimi bir şey atın, deyir mənə. Subhanallah. Xahişim deyir, budur, deyir. İstəmirəm ki, deyir, o halda, deyir, Allahın qarşısında bu buzunu öz anam, deyir. Allah haqqı. Bu qeyri mükəlləf idi. Mükəlləf deyildi bununla. Buna baxmayaraq görür nəyi fikirəşir. Onlar vara əhli idilər. Ona zahid insanlar idilər, rahiməhumullah. Sən hansı cürətlə deyirsən ki, subhanallah, Əhməd ibn Hənbəl və həmsinin Şeyxülislam ibn Teymiyyə, şeytan deyirəm, Allah qorusun, Allah bizi sabit eləsin də, o vəziyyətə gətirib çatdırıb ki, rahat şəkildə. Şeyxülislam ibn Teymiyyənin tələbələri deyir ki, tarixini bilməsəydik deyir, olum və ölüm tarixini bilməsəydik, deyərdik ki, tabiindir. Bu cürə böyük bir dahi alim idi, rahmətullah aleyh. Hansı cürətlə, subhanallah. Bu müsibət, vallahi çox təhlükəlidir. İnsan gərək Allahdan qorxsun, dilini qorusun, yerini bilsin. Sən heç bir şey, İslam dini üçün heç bir xidmət eləməmsin. Heç bir xidmət eləməmsin. O kişilər Allah haqqı həyatlarından keçirlər. Mallarından, canlarından, ömürlərindən keçirlər Allah haqqı. Ömürlərindən keçmək bilsin nə deməkdir? Yəni insan Allah üçün ömrünü, deyib ki, ömrümü Allaha görə xərcləyəcəm. Bu dinin ayaqda qalması üçün. Subhanallah. Hər hansı istənilən məsələləri biz nədir? Elm əhlinin kitablarına tapırıq. İstənilən məsələlər. Allah hidayət versin o insanlara.